Bu, Orucovlar ailəsinin birlikdə çəkdirdiyi nadir şəkillərdəndir. Azərbaycan ordusunun polkovniki Raquf Orucov evdə demək olar ki, olmurdu. Öncə vətən deyərək yaşayan polkovnik cəbhə xəttində xidmət etdiyindən doğmaları ilə nadir hallarda bir yerdə vaxt keçirə bilirdi. Peşəkarlığı ilə seçilən zabit yaddaşlarda döyüşdən daim qalib qayıdan biri kimi qalıb. Elə aprelin 4-də də son nəfəsinə dək qəhrəmanlıqla vuruşan Raquf Orucovu yaxınları və döyüşçü yoldaşları yenilməz biri kimi xatırlayırlar. Martın 20-si gəldi. Həmin gecədə evdə qalmadı, harasa getdilər, nəsə iş görürdülər, hazırlaşırdılar demək. Sonra bildim ki, hazırlaşırmışlar. 21-i gördü onu, ondan sonra görməmişim. Həmişə peşəkar zabit olub, həmişə əməliyyatlara uğurla qayıdım. Heç vaxt inanmazdım ki, harasa gedər, geri dönməz. Polkovnik Raquf Orucovun 16 və 10 yaşlarında iki oğlu var. Həyatının böyük hissəsini cəbhədə keçirən ataları ilə bağlı oğullarının çox xatirəsi olmasa da, ataların qəhrəmanlıqları ilə fəxr edirlər. Çətin olsa da, Akşin ilə Nihat ayaqda dimdik durmağa çalışırlar. Çünki ataları da belə olmasını istəyib. Sizin gedəcəyinizdir, onun xidmət elədiyi əsgərlərin yanı olmalıyıb. Yəni, əsas onları o öz oğlu kimi böyütdü, onları öz oğlu kimi yetişdirdi. Sonuncu dəfə Raquf Orucov Novruz bayramında evdə olub və hətta o zaman belə cəbhəyə qayıtmaq üçün tələsib. Fikirləşdik ki, bayramı nəsbətlə gəlib. Gəldi, əyni dəyişdi, əmlərim də, qardaş, həmişə gələndə biz hamımız yığışırdıq onun başına, bütün ailə. Çünki onun hər adımı bilirdi ki, bizim üçün yəni, ölümdür. O heç vaxt, yəni, bilirdi ki, nəsə olsa heç vaxt arxada qalan insanlardan olmayacaq, həmişə qabaqda gedəcək. 10 yaşlı Nihat isə hələ də atasının yoxluğu ilə barışa bilmir. Hələ də atasının məzarını ziyarət edərkən, onun bir gün qısa müddətə də olsa qayıdacağına inanmaq istəyir. Atam evdə idi. Sabah da görəndə yox idi da. Ondan sonra da mən tezdən dururam da, bəzən dururam tezdən. Hə, ondan sonra da gedirdi. Axşamlar çox gecə. Hə, ondan sonra da evdə bilmirik də neyniyə. Polkovnik Orucovun həyat yoldaşı Sevinç xanım deyir ki, ailələri artıq uzun illərdir erməni vəhşiliyindən əziyyət çəkir. Mənim yoldaşım özü də anasız qalıb. Erməni vəhşiliyin qurbanı olub. Yəni, o acını o ailə yaşayıb, 5 uşaq olublar. Yəni, təsəvvür edin, bu acını bu ailə onsuz da yaşamışdıq. Yəni, bunları bir gözə həmişə ana həsrəti ilə bir ürəyi dağılı böyüm uşaqlardır. Onun yoldaşımla da bir şey istəyirdim mənə. 20 il bundan qabının anasını şəhid edibsə, qadını şəhid edibsə, 20 ildən sonra onun balasını şəhid edirsə, elə bir Azərbaycan ordusunun peşəkar hərbçisini polkovnik rütbəli bir zabit şəhid edilirsə, bu bağışlanmaz erməni. Mən bağışlamıram, mən tələb edirəm. Bir şəhid ailəsi kimi onun qisasını da tələb edirəm. Doğmalarının sözlərinə görə, Raquf Orucovun ən böyük arzusu işğal altında olan doğma Ağdamın azad edilməsi olub. 10 yaşlı Nihat atasının arzusunu yerinə yetirmək üçün hərbçi olmaq qərarına gəldiyini deyir. Sumqayıtda Şəhidlər xiyabanında dəfn edilən polkovnik Raquf Orucovun məzarı vaxtı ilə onun bölüyündə döyüşən şəhid Murad Məmmədov və Hüseyn Abdinovun məzarları arasında yerləşir. İndi bu məzarlıqda öncə vətən deyərək canından keçən 3 döyüşçü yoldaşı uyuyur. Sulitdin Bağırov, Mehriban Qasımova, Ruslan Cəfərov, CBC.